Dünən Rusiya Prezidenti Vladimir Putin Finlandiyalı həmkarı Sauli Niinistoya zəng edib. Danışıq zamanı Putin Finlandiyanın NATO-ya üzv olmasının dövlətlərarası münasibətlərə mənfi təsir edəcəyini bildirib. Xatırladaq ki, bundan öncə İsveç və Finlandiya baş nazirləri birgə bəyanatla Atlantik Alyansına üzvlük üçün müraciət etmişdilər. Bir neçə gün əvvəl isə Finlandiya Prezidenti üzvlük məsələsinin uzadılmamasını istəmişdi. NATO dövlətlərinin əksəriyyəti rəsmi Helsinki'nin üzvlük məsələsinə müsbət yanaşsa da bu prosesə ilk olaraq qarşı çıxan Türkiyə olub. Dəyərli arkadaşlar, biz şu anda İsveç və Finlandiya ilə ilgili yani gelişmeleri takip ediyoruz ama olumlu bir düşünce içerisinde değiliz. Çünkü daha önce Yunanistan'la ilgili NATO konusunda bir yanlış yaptılar bizden önceki yönetimler ve Yunanistan'ın Türkiye'ye karşı NATO'yu da arkasına alarak takındığı tavrı biliyorsunuz. Bu konuda ikinci bir yanlışı Türkiye olarak işlemek istemiyoruz. Kaldı ki İskandinav ülkeleri ne yazık ki terör örgütlerinin adeta misafirhanesi gibi. Türkiye Prezidentinin Skandinav ölkələrinin üzvlüyünə qarşı səsləndirdiyi argument haqlı olsa da, PKK terrorçularını himayədarlıqla bağlı tezisin əsas olmayacağı aydındır. Eyni qruplaşmalara NATO'nun dəfələrlə hərbi yardım göndərdiyi də sir deyil. Elə isə Türkiye Prezidentinin bu açıqlamasını diplomatik manövr kimi dəyərləndirə bilərik. Rəsmi Ankara yaxşı anlayır ki, İsveç və Finlandiyanın NATO'ya üzvlüyü təşkilata hərbi olaraq heç bir güc qatmayacaq. Əvəzində isə Rusiya ilə sərhədlərin genişlənməsi və münasibətlərin daha da gərginləşməsi müşahidə olunacaq. Bəs rəsmi Moskvanın bu iki dövlətin NATO-ya üzvlüyünü təhdid kimi görməsinə səbəb nədir? Əvvəla onu qeyd edək ki, İsveç və Finlandiya NATO üzvü olan Danimarka, Norveç və İslandiya ilə birlikdə Şimal Müdafiə Əməkdaşlığı və ya qısaca NORDEFQO adlı hərbi təşkilata üzvdür. Lakin bu iki ölkənin alyansı üzv olmaması NATO'nun şimal sərhədlərindəki təchizat və manevr planlarında çətinliklər yaradır. İsveç və Finlandiyanın üzvlüyü ilə bu çətinliklər aradan qalxacaq. Bununla yanaşı, onsuz da Baltik bölgəsində digər dövlətlərlə sərhəddə çoxlu hərbi güc yığmalı olan Rusiyanın NATO ilə sərhədlərə əlavə olaraq 1300 kilometr artacaq. Bu da əlavə xərc hərbi gücün səfərbərliyini tələb edir. Rusiya üçün ən ciddi təhlükə isə şimal buzlu okeanında güc sferasının zəifləməsi ola bilər. Amerika Birləşmiş Ştatlarının məsələ ilə bağlı kəskin mövqeyi olmasa da hələ ki, Skandinav dövlətlərinin üzvlüyü məsələsinə müsbət yanaşır. Lakin Moskvanı daha da hiddətləndirəcək bu addımı atmaqda rəsmi Ağ evin hələ ki, tələsmədiyi də görünməkdədir.